Bugün sentyabrın 12-sində İslam aləmi müqəddəs Qurban Bayramını qeyd edir. İnanclı insanlar təbii ki, bugün də məscidlərə baş çəkərək bayram namazı qılıblar. Namazdan sonra qurbanlıq almaq niyyətində olanlar bazar və yarmarkalara üz tutublar. Amma qurbanlıq almaq heç də hamıya nəsib olmur. Qiymətlər bahadır. Gülsabah Məmmədova belə deyir. Yarım kilo almışam, bilmirəm. Gücüm ona çatıb ona. Pensiyalamı 130 manat pul alıram. Onunla dolanıram. Bir tər də. Ötən illə müqayisədə qoyun əti bahalaşıb. 1 kiloqram ət üçün 9 manat ödənməlidir. Alıcı qabiliyyətinin azalmasından satıcılar arasında da gileylənənlər var. Keçərlə müqayisədə 60 heyvan satırsa, 1-20 heyvan. 20 heyvan satılır. Alıcı qabiliyyəti çox zəif, həqiqət zəifdir. Bizim hadisa bir 60 dənə müştərimiz varsa, onun 30 dənəsi gələ bilmədi. 30 dənə adam gələ bilmədi almağa. Çəkisinə görə diri qoyunun 1 kilosunun qiyməti 3 manat 50 qəpiklə 5 manat arasında dəyişir. Ancaq elə alıcılar da var ki, qiymətin onlara heç bir fərqi yoxdur. Nəbi Mahmudov kimi. Təxminən biz 20% təxminən fərq var. Keçənlə qoyun müqayisə edəndə. Amma ona baxmayaraq almaq lazımdır, keçmək lazımdır. Pay vermək lazımdır kasıblara, imkanları olmayanlara. Təzə bazarda. Paytaxt Bakının bir vaxtlar ən böyük və ən məşhur bazarında bugün sakitçilikdir. Qəssabların sözlərinə görə, əvvəlki illərdə bazar dolu olardı. İnsanlar qurbanlıq kəsdirməyə bura gələrdilər. İndi isə... Keçən illər çox gəlirdi. Bu illər yəni azdır. Cəmatda pul biraz yoxdur, yəni ona görə kəsən yoxdur. Qiymətlər qalxızıb, hamısı qalxızıb, yəni ona görə heçim gəlmir. Kənd Təsarifatı Nazirliyi şəhərin müxtəlif yerlərində yarmarkalar təşkil edib. Nazirin müavini İlham Quliyevin sözlərinə görə süni qiymət artımının qarşısını almaq üçün bu addım atılıb. Bu gətirilən heyvanlar da digər satış məntəqələrində satılan heyvanların qiymətinə də təsir edir ki, orada da qiymətlər nisbətən aşağı səviyyədə olsun. Heyvanların hamısı yoxlanmadan keçirilib, nəzarətdən keçirilib, sağlam heyvanlardır. Bu il Qurban Bayramı sentyabrın 12-sində və 13-də qeyd olunur.